Salam əziz şagirdlər. Bu videoda namaz və 5-ci sinifdən səhifə 210-da olan ümumiləşdirici tapşırıqlardakı məsələlərin izahını verəcəm. Qeyd edirəm ki, bu məsələlər sonuncu məlumatla başlamaqla həll edilir. 1837-ci məsələdə deyir ki, bir o birindən 32 vahid böyük olan 5 ədəd verilmişdir. Kiçik ədəd 45 olarsa, bu ədədlərin cəmi neçədir? Kiçik ədəd 45-dir. Sonuncu məlumatdan başlayırıq. Sonuncu məlumatımız budur ki, kiçik ədəd 45-dir. Və biri o birindən 32 vahid böyük olan 5 dənə ədəd verilib. Kiçik ədəd 45-dirsə, 45-dən 32 vahid böyük olan hansı ədəddir? 45-in üstünə 32 əlavə edirik. Eləyir 77. Deməli, digər ədədimiz 77-dir. 77-dən sonra gələn ədədi tapmaq üçün 77-nin üzərinə 32 əlavə edirik. Bu verir 109. Deməli, digər ədədimiz də 109-dur. Daha sonra digər ədədi tapmaq üçün 109-un üzərinə 32 əlavə edirik. Alınır 141. Deməli, digər ədədimiz 141-dir. Sonuncu ədəd isə 5 dənə ədəd verilib də. Üstə gəldik 32. Bu isə 173-dür. Deməli, sonuncu ədədimiz də 173-dür. Bizdən bu ədədlərin cəmi neçədir soruşur. Deməli, bu bütün ədədləri toplamalıyıq. 45 + 77 + 109 + 141 + 173 = Mhm. 10 13 20 25. 5 yazırıq 2 yadda. Daha sonra 7 üstə 4 eləyir 11. 11 11 üstə 7 eləyir 18. 18-in üstünə 4 gəlirik. 22. 22 üstə də 2 yadda 24, yenə 2 yadda. Daha sonra 1 üstə 1 2 3. 2 dəyərlə 5. Deməli bu cəm 545-ə bərabərdir. İndi baxaq digər misala. 1838-ci məlumatda deyir ki, 3 ədəd verilmişdir. 1-ci ədəd, 2-ci ədəd və 3-cü ədəd. 2-ci ədəd 1-cinin yarısı, 3-cü ədəd isə 2-cinin 1/3-i qədərdir. 3-cü ədəd 8 olarsa bu ədədlərin cəmi nəcisdir? Sonuncu məlumatdan başlayırıq. 3-cü ədəd 8 olarsa Deməli 3-cü ədədi yazırıq. 3-cü ədəd 8-dir. Daha sonra geri qaydırırıq. 3-cü ədəd isə ikincinin 1/3-dədir. 3-cü ədəd isə ikincinin 1/3-i. İkincinin 1/3-i, deməli 8 eləyirsə, ikinci ədəd demə hansıdır? 8-i elə bilik 1/3 hissəsi 8 olan ədədi tapırıq. Bunun üçün nə edirdik? 8-i vururduq 3-ə eləyir 24. Deməli, ikinci ədəd 24-dür. İkinci ədəd isə birinciyinin yarısıdır. Əgər 24 birinci ədədin yarısıdırsa, deməli birinci ədəd necədir? 24-ü vururuq 2-yə. Görək birinci ədəd necədir ki, ikinci ədəd yarısı 24-dür. Deməli, tapırıq ki, birinci ədəd də 48-dir. Çünki 48-in yarısı 24 eləyir. Bizdən də bu ədədlərin cəmi soruşur. Bu ədədlərin cəmi e, deməli 12 20 yazırıq 2 yadda 6 bu da 80. Deməli tapdıq ki, bu ədədlərin cəmi 80-a bərabərdir. İndi baxaq digər məsələyə. 1839-cu məsələdə deyilir ki, köynək şalvardan 18 manat, ayaqqabı şalvardan 2 dəfə, əlçək sayı ayaqqabdan 32 manat ucuzdur. Əlçəyin qiyməti 8 manat olarsa, köynək neçə manatdır? Yazıq bura köynək, şalvar, ayaqqabı və əlcək. Və sonuncu məlumatdan başlayaq. Əlcəyin qiyməti 8 manatdır. Deməli əlcəyin yanına yazırkı əlcəyin qiyməti 8 manatdırsa. Daha sonra geri qayıdaq. Əlçək isə ayaqqabudan 32 manat ucuzdur deyir. Onda deməli ayaqqabunun qiyməti neçədir? Əgər əlçək ayaqqabadan 32 manat ucuzdursa, deməli ayaqqabunun qiymətini tapmaq üçün 32-nin üzərinə əlavə edirik əlçəyin qiymətini, yəni 8 manat olur 40 manat. Deməli tapdıq ki, ayaqqabı 40 manatdır. Görürsüz, düzdür. 40-dan 32 çıxanda əlçəyin qiymətini alırıq, 8 manatı alırıq. Deməli tapdıq ki, ayaqqabının da qiyməti 40 manatdır. Daha sonra geri qaydırırıq. Ayaqqabı şalvardan 2 dəfə ucuzdur. Ayaqqabı şalvardan 2 dəfə ucuzdur. Deməli onda şalvar neçədir? 40-ı 2 dəfə ucuzdursa, deməli şalvar bahaddır. 40-ı vururuq 2-yə. Şalvarın qiymətini tapmaq üçün. Deməli tapırıq ki, şalvar 80 manatdır. Daha sonra nə deyir? Köynək şalvardan 18 manat ucuzdur. Köynək şalvardan 18 manat ucuzdur. Əgər köynək şalvardan 18 manat ucuzdursa, şalvarın qiyməti 80 manatdırsa, köynəyin qiymətini tapmaq üçün 80-dan çıxırıq 18. E, çıxırıq 18-i, qalır 2 62. Deməli tapdıq ki, köynəyin qiyməti 62 manatdır. E, Burda köynək neçə manatdır soruşur, deməli köynək 62 manatdır. Arxada cavabda burada 98 verililibdir. Yəqin ki, texniki səhv olubdur. Çünki e, 98 olsa, fikir verin, burada 98 manat olsa Köynək şalvardan 18 manat ucuzdur deyir. Köynək şalvardan 18 manat ucuz yox, 18 manat bahalı olmuş olacaq. Yəni e, burada üzərinə əlavə elib yazıblar və səhv yazıblar. Çünki köynəyin qiyməti 62 manat olmalıdır ki, köynək şalvardan 18 manat ucuz olsun. Şalvar 80 manat, köynək isə 62 manat. 18 manat ucuz olmuş olur. Amma arxadakı cavabla 98 manat olsa isə, köynək şalvardan 18 manat baha olmuş olur. Ucuz olmuş olmur. İndi baxaq 1840-a. 1840-da deyir ki, 3 yeşikdə albalı var. 2-ci yeşikdə 1-incidəkindən 2 dəfə, 3-cüdə isə 1-incidəkindən 4 kq çox albalı var. 1-ci yeşikdə 19 kq albalı olarsa, 3-cü yeşikdə nə qədər kq albalı var? 1-ci yeşik, 2-ci yeşik və 3-cü yeşik. Sonuncu məlumatdan başlayaq. 1-ci yeşikdə 19 kq albalı olarsa. Deməli 1-ci yeşikdə 19 kq albalı var. Bunu bilirik. İndi geri qayıdıraq. 3-cüdə isə 1-ciyədəkindən 4 kq çox albalı var. 3-cü yeşikdə 1-ciyədəkindən. 1-ciyədə nə qədərdir? 19 kq. 19 kqdan 4 kq çox albalı. Nə qədər eləyir? 23 kq. Deməli tapdıq ki, 3-cü yeşikdə 23 kq albalı var. Daha sonra 2-ci yeşikdə 1-ci dəkindən 2 dəfə çox albalı var. 2-ci yeşikdə 1-ciyəklə 2 dəfə çoxdursa, 1-ci 19 kqdur. 19 kqdan 2 dəfə çox əliyir 38 kq. Deməli tapırıq ki, ikinci yeşikdə də 38 kq albalı var. 3 yeşikdə nə qədər kq albalı var və bizdən bunların cəmini istəyir. Toplayırıq ıı, 17 22 yadda 4 6 2 yadda 80 kq. Deməli 3 yeşikdə cəmi 80 kq albalı var. İndi baxaq 10841-ci məsələyə. 41-də deyək ki, bir şkafın bir kitab rəfinə nisbətən 4 dəfə çox taxta işlənir. Bir şkafa 44 metr taxta işlənirsə, 2 şkaf və 5 şkaf rəfi düzəltmək üçün neçə metr taxta işlənir? Deməli, bir şkafa, bir şkafa söndü məlumatınız budur. 44 metr taxta işlənir. Bunu bilirik. Və biz həmçün bilirik ki, bir şkaf və bir kitab rəfinə nisbətən 4 dəfə çox taxta işlənir. Onda bir kitab rəfinə nə qədər taxta işlənir? Bunu tapmaq üçün axı bir şkaf və bir kitab rəfindən 4 dəfə çox taxta işlənir. Deməli, bir şkaf rəfini tapmaq üçün 44-ü bölürük 4-ə. Olur 11. Deməli, bir kitab rəfinə isə 11 metr taxta işlənir. Bizdən soruşulur ki, 2 şkaf və 5 kitab rəfi düzəltmək üçün neçə metr taxta işlənib? Aha. 2 şkaf. 2 şkaf 2 şkaf üçün 2-ni vururuq, 1 şkafi düzəltmək üçün neçə metr taxta işlənirsə olar, yəni 44-ə. Üstə 5 kitab rəfi düzəltmək üçün beşi vururuq bir kitab rəfi düzəltmək üçün işlənən e, taxtanın uzunluğuna, yəni 11-ə. Bərabərdir 88 / 55. Bu da bərabərdir 143-ə. Deməli tapdıq ki, iki şkaf və beş kitab rəfi düzəltmək üçün 143 metr taxta lazımdır. İndi baxaq 1842-ci məsələyə. Burada isə deyir ki, qələmin qiyməti dəftərin qiymətinin 3/2-sinə, -də karandaşın qiyməti isə qələmin qiymətinin 1/4-ünə bərabərdir. Dəftərin qiyməti 90 qəpi olarsa, qələm və karandaş neçədir? Deməli, dəftərin qiymətini bilirik. Sonuncu məlumatımız budur və yazırıq ki, 90 qəpi ikdir. Daha sonra karandaşın qiyməti biz dəftərin qiymətini bilirik də. Onda biz qələmin qiymətini tapaq ki, daha asandır. Çünki qələm dəftərlə əlaqəlidir qiyməti. Qələmin qiyməti dəftərlərin qiymətinin 3/2-sinə -də bərabərdir. Dəftərlərin qiyməti nədir? 90 qəpi. 90-ın 3/2-sini tapmaq üçün nə edirdik? 90-ı bölürük 3-ə, eləyir 30. 30-u da vururuq 2-yə. Budu edirik 60. Deməli tapırıq ki, qələmin də qiyməti 60 qəpiyə bərabərdir. Daha sonra karandaşın qiymətini tapırıq. Karandaşın qiyməti isə qələmin qiymətinin 1/4-ünə bərabərdir. Qələmin qiyməti 60 qəpikdir. 60 qəpiyin 1/4-ünü tapmaq üçün 60-ı bölürük 4-ə. Eləyir 15 qəpik. Deməli tapmış olduq ki, karandaşın da qiyməti 15 qəpiqdir. Bizdən də deyilir ki, qələm və karandaş neçə ədəd? Deməli oldu, qələm 60 qəpik, karandaş isə 15 qəpik. İndi baxaq 1843-cü məsələyə. Burada deyir ki, qabdakı almaların 1/2 hissəsi yeyilmişdi. Aysun 3 alma yeddikdən sonra qabda almaların 1/3 hissəsi qaldı. Qabda neçə alma var idi? Deməli, Aysun 3 alma yeddikdən sonra qabda almaların 1/3 hissəsi qaldı. Deməli, qabdakı almaların 1/3 hissəsi 3-ə bərabərdir. 1/3 hissəsi 3 olan ədəd hansıdır? Necə tapırdıq? 3-ü vururduq 3-ə. Eləyir 9. Deməli qabdakı almaların sayı 9-dur. Qabuda almaların 1/3-sü var. Və bizə də deyilir ki, əvvəldə də deyildi ki, qabudakı almaların 1/2 hissəsi yeyilmişdir. Qabudakı almaların 1/2 hissəsi yeyilib. Deməli, qabuda cəmi əvvəl nəcis alma olubmuş? 1/2 hissəsi 9 olan ədədi tapırıq. 1/2 hissəsi 9 olanda tapmaq üçün 9-u vururuq 2-yə. 18. Deməli, əvvəl qabuda 18 alma olmuşdu və bu almaların 1/2 hissəsi yeyildikdə 9 alma qalmışdı və Aysun da buradan 3 alma yeddikdən sonra qabdakı almaların 1/3 hissəsi qalmışdı. Deməli tapdıq ki, qabda 18 alma var idi. İndi baxaq 1844-cü məsələyə. 1844-də deyir ki, Çanın 2/5 hissəsində su var. Gəlin yəni, bunu çəkərək göstərəm. Çandır 5/2 hissəsində su var. Ümumiyyətlə x litr tutursa, burada 5/2x, yəni su var. Daha sonra sənə əlavə 150 litr su tökülüb. Deyək ki, bu qədər su tökülüb və onun 5/3 hissəsi dolmuş olub. 5/3x dolmuş olub. Sən neçə litr su tutdur deyir. Deməli, 5/3x-dan çıxırıq biz Çəndə olan əvvəlki suyu 5də 3x-dan çıxırıq. Əvvəl olan su nə qədər idi? 5də 2x idi. Qalır 5də 1x. Deməli 5də 1x da burada yazaq. 5də 1x da burdan bura qədərdir. 5/3x bu ikisidir. Bu ikisi 5/3x-dir. 5/2x bu əvvəlki olan hissədir və 5/3x-dan 5/2x çıxanda bu sonradan tökülən bu 150 litr aldıq və təqdir ki 150 litr ümmi çanın 1/5 hissəsidir. Deməli 1/5 hissəsi 150 olarsa çan deməli nə qədər sudur? 1/5 hissəsi 150 olan ədədi tapmaq üçün nə edərdik? 150-ni vururduq 5-ə bu deyilir 750 litr. Deməli tapmış olduq ki, çən 750 litr su tutur. İndi baxaq digər məsələyə. 1845-də deyilir ki, Səmrə pulunun 1/4-nə dondurma, qalan pulun 1/3-ünə pəçenye aldı. Səmrənin 3 manat pulu qaldı. Səmrənin əvvəldə neçə manat pulu var idi? 3 manat pul qalıb. 3-ün üzərinə əlavə edirik. 3 manat qalan puldu. Xərclədiklərini ala bilirik 3-ün üzərinə. Deyil ki Səmranın x manat pulu var idi. Əvvə. Bunun 1/4-ünə dondurma alıbdır. Deməli, 3-ün üzərinə əlavə edirik 1/4x bunu xərcliyi pulundan. X-in 1/4-ünü alıb da, çünki x manat əvvəlcə pulu var idi. 1/4-ünə dondurmalı. Deməli, 1/4x manata dondurmalıbdır. Üzərinə də əlavə edirik. Qalan pulun 1/2-nə peçenye alıb. 1/4x-in xərcləyəndən sonra Nə qədər pulu qalıbdır? Əvvəl x manatı var idi. X-dan xərclədiyi əvvəlki xərclədi. 1/4 x-ı çıxanda 3/4 x-ı qalıb. 3/4 x-ın qalan pulunun 1/2-nə, yəni 3/4 x-ın 1/2-nə onun peçenyalıbdır. Və e, bu da bərabərdir nəyə? Səmranın ümumi puluna, yəni x-a bərabərdir. İndi bu tənliyi həll edirik. Burda 3/4x + buranı da sadələşdirsək eləyir 8/3x bərabərdir x-a. İndi toplayırıq 3/8 ortaq məxrəc bu ikisinə. 8/5x bərabərdir x-a. x - 8/5x = 3əm 8d 3x = 3ə burdan da x = 3ü üç 3 vurulsun, 3 bölünsün deyək. 8d 3ə. Bu da bölmə demək, kəsrin tərsinə vurmaq deməkdir. Vurulsun 8d 3/8-ə bu da bərabərdir 8 manat. Deməli tapdıq ki, Səmranın əvvəl 8 manat pulu var idi. Belə, bu videomuzda bu qədər. Sağ olun.